Hər il milyonlarla müsəlman Ramazan ayında sübh tezdən gün batana qədər 30 gün ərzində oruç tutur. Oruç tutmaq təkcə ibadət deyil, həm də zəruri ehtiyaclardan imtina etməkdir. İlahiyyatçı Hacı Şahin Həsənli Baku TV-yə müsahibə verərək, orucu batil edən əsas amilləri sadaladı. Oruç tutmaq sübh azanından axşam azanına qədər müəyyən zəruri ehtiyaclardan belə imtina etməkdir. Yemək, içmək, cinsi münasibətlər kimi bir ehtiyaclardan imtina etmək, qatı tüstünü tozu udmaq, suya başvurmaq. Suya başvurmaq deyildikdə yuyunmaq nəzərdə tutulmur. Yəni, başın üzərinə su axırsa, bu orucu pozmaz. Amma hovuza, dənizə başvurmaq və bir sıra digər əməllər orucun batil olmasına gətirib çıxarır. Bu, orucun şəriət məsələsidir. Amma ümumilikdə orucun qəbul olmasını istəyiriksə, əgər bacardığımız qədər günahlardan çəkinməyə çalışmalıyıq. Çünki oruc insanda iradəni gücləndirmək üçündür. Oruc insanı təhriskarlıq xüsusiyyətinə sahib etmək üçündür. İlahiyyatçı bildirir ki, dində heç bir məcburiyyət yoxdur. Sağlamlıq vəziyyəti imkan verən hər kəs oruç tuta bilər. Dində məcburiyyət yoxdur. Yəni, dini hökmlər, Qurani kərim özü buyurur ki, biz kimisə oruç tutmağa, namaz qılmağa məcbur edə bilməri. Heç birimizin haqqı yoxdur buna. Və ibadətin gözəlliyi də onun könüllülüyündədir. Amma eyni zamanda Allah tərəfindən oruc vacib buyurulub. Vacib, yəni bu, hamı tərəfindən icra olunması lazım olan əməllərə deyilir. Ona görə də, bəli, oruc hər bir müsəlman insana sağlıq durumu imkan verirsə, oruc tutmaq lazımdır. Əgər insanın xəstəliyi var və oruc tutmaq onun xəstəliyinə, səhhətinə ciddi ziyan vurursa, o zaman həkim məsləhəti ilə orucunu pozmalıdırsa, o insan mütləq orucunu pozmalıdır. Yəni, bir insan xəstəliyinin ağırlaşmasına görə orucunu saxlamalıdırsa, orucunu mütləq saxlamalıdır və orucunu davam etsə günah hesab olunur. Ramazan ayında orucun orqanizmə müsbət təsir etdiyini desələr də, əks təsirləri də olur. Həkim terapevt Nahid Məhərrəmovun sözlərinə görə, şəkər xəstəliyindən qaraciyər pillənməsinə və artıq çəkidən əziyyət çəkənlərə oruç tutmaq faydalıdır. Lakin elə xəstələr də var ki, onlara oruc məsləhət deyil. Əgər bir insan yemək daha çox yeyir, əgər insanın çəkisi çoxdur, çəkisini sala bilmir, və yaxud da ki, əgər insanda, bir adamda şəkərlə bağlı xəstəlik var və çəkiyə bağlı şəkər xəstəliyi var, yəni metabolik sindrom deyirlər, metabolik xəstəliklər deyirlər, bu xəstəliklərdən vardır. Əgər bir adamda qaraciyər xəstəlikləri vardır ki, qaraciyər yağlanması, bir adamın çəkisi çoxdursa, bu adamları hamısına oruç tutmaq xeyirlidir. Bəzən olur ki, oruç tutmaq insan orqanizmindən xəbəri olmur, yəni müayinələri getmir və yaxud da həkim yanında olmayıb, hər hansı bir müayinədən keçməyib. Bu adamda mədə xəstəlikləri var, öt şişəsində bir narahatçılığı var. O zaman isə oruç tutan adamlar narahatçılıq yaşayırlar. Hətta biz rastlaşırıq ki, oruç tutduğu zaman ciddi bir sancı ilə, ciddi bir ağrı ilə müraciət edirlər həkimə. Bir insanda mədə xəstəliyi varsa, öt şişəsi xəstəliyi varsa, o insanların oruç tutmamaları məsləhətdir. Və yaxud da şəkər azlığı varsa, şəkər çatmırsa, arterial təzyiq aşağıdırsa, yəni qan təzyiqi aşağıdırsa, o insanlar oruç tutmamağı məsləhətdir. Həkim bildirir ki, imsakda kalorili qidalardan istifadə olunmalı, iftarda isə daha çox yüngül yeməklər yeyilməlidir. İmsak vaxtı yaxşı olar, daha kalorili qidalardan istifadə etsinlər və kalorili qidalardan istifadə etmələri məsləhətdir. Bu, qırmızı ət burada ola bilər, qaraciyər ola bilər, yumurta ola bilər və digər kalorili yeməklərdən istifadə etmələri məsləhətdir. Amma iftar vaxtı isə, ümumiyyətlə iftar açılanda birinci sulu yeməklərdən istifadə etmələri məsləhətdir və az yemələri məsləhətdir. Əgər bir adam istəyirsə orucluğun ona xeyri olsun və oruc tutmağın ona xeyri olsun, sulu yeməkdən istifadə edib, yarım saat sonra, 40 dəqiqə sonra hər hansı bir ikinci yeməyi yeməyə başlasın. Yox, əgər ikinci yeməyi də az yeməsi məsləhətdir. Çox yediyi təqdirdə orqanizmə heç bir xeyri olmayacaqdır.